hallarda mən bilirəm, deputat seçilir, ondan sonra öz dairəsində heç baş çəkmir, heç maraqlanmır. Sonra da növbəti seçkilər yaxınlaşanda başlayır ki, mənə dəstək verin. Yəni, ona xalq dəstək verməlidir. Əlbəttə, Yeni Azərbaycan Partiyası aparıcı siyasi qüvvə kimi öz namizədlərini müdafiə edəcək, bu da təbiidir. Ancaq hər bir insan, bizdə də sistem majoritar sistemdir, hesab edirən ki, çox ədalətli sistemdir. Bu sistem seçilmiş millət vəkilini öz dairəsinə bağlayır. Mən bunu öz təcrübəmdən deyirəm. Çünki mən birinci dəfə 95-ci ildə majoritar sistem əsasında parlamentin üzvü seçilmişdim və o vaxt mənim dairəm var idi və dairədə çox fəal idim. 2000-ci ildə isə mən artıq Yeni Azərbaycan Partiyasının birinci nömrəli namizədi kimi qeydə alındım və seçiləndən sonra elə bir ki, mənim dairəm yox idi və bu imkan vermirdi ki, mən hansısa bir dairəyə xüsusi diqqət göstərim. Ona görə öz təcrübəmdən deyirəm ki, majoritar sistem seçicilər üçün ən uyğun sistemdir. O halda ki, seçilən deputat fəal olsun və vətəndaşlarla sıx təmasda olsun. Və Azərbaycan xalqı hər şeyi yaxşı bilir. Xalqın gözü tərəzidir, atalar sözüdür. Azərbaycan xalqı layiqli nümayəndələri seçərək eyni zamanda təmin edəcək ki, bu nümayəndələr onların problemlərini dilə gətirəcəklər, təklif verəcəklər.